Hər vaxtınız xeyir dəyərli izləyicilərim. Bugün sizə Binəqədi Residence, həmin binaların yaxınlığında DSK yolundakı maşallah hamı tanıyır da əzizlərim. Bax gözünə yolda binaların qabağından keçir asfalt yol, marşrut, hər şey var əziz izləyicilərim. Burada əslində 21 sotdur, amma hal-hazırda 9 sot satılır. Çox gözəl yerdə əzizlərim. İndi bəlkə ev yiyəsi gələcəkdə satarsa, yaxın qohumunuz, xala qızınız, bunlarla da qonşu ola bilərsiniz. Əzizlərim, torpağın hər sənəti yeri yerində. Qiyməti də 20 min manatdır. Əzizlərim, yəni çox qəşəng yerdir. İndi biz buradan gəldik, amma əslində qalsa yol oradadır. Oradan o görürsünüz qapıları. Bax oradan hamının elə bir ki gələcəyi, nə qədər alsa böləcək. İndi hal-hazırda 1,6 sotu satır da, yəni ona ehtiyacı var. Qalanı satmır. Hər kim alsa əzizlərim, xeyirli olsun. Çox gözəl yer, şəhərin göbəyində elə.